Azərbaycan ordusu vətən müharibəsi zamanı azad etdiyi əraziləri qoruyur və erməni əhalisinə qarşı hər hansı zərərli addımlar atmır. Əksinə, erməni şəhərlərini birləşdirən 20 kilometrlik yol da Azərbaycan ərazisindən keçir və əsgərlərimiz hərəkətə şərait yaradır. Prezident İlham Əliyev yerli və xarici media üçün mətbuat konfransında xatırlatdı ki, Ermənistanın keçmiş müdafiə nazirinin bacısı Azərbaycanda problemsiz yaşayır. Ermənistandan fərqli olaraq Azərbaycan mülki ermənilərə, hətta əsirlərə belə humanist davranır və onların hüquqlarını pozan addımlar atmır. Ümumiyyətlə, Ermənistanın siyasətində daimi işğalçılıq və terrorçuluq siyasəti əsas xətt olub. Eyni zamanda mənəvi cəhətdən hər bir uşaq anadan olanda onlar hətta tərbiyəsində başlayırlar ki, Türk bizim düşmənimizdir və bu istiqamətdə gələcək istər orta məktəbdə, istər uşaq bağçasında bu istiqamətdə tərbiyələndirilər. Lakin fərqli olaraq azərbaycanlılar humanizm ideyalarını aşılamaqla, eyni zamanda insanlara qayğı ilə yanaşmağa, humanizmi daimi təbliğ edən bir millətdir. Bu faktdır, bu bütün müharibələrdə də belə olub. Hətta götürülən əsirlərlə, eyni zamanda girovlarla münasibətdə də belə olub. Təsəvvür edin, Xocalı hadisəsindən sonra ayaqyalın başı açıq o qarda, qiyamətdə onların necə deyərlər, azərbaycanlılara qarşı olan münasibəti və son 44 günlük müharibədə bizim əskərlərin, eyni zamanda onların ermənilərə qarşı olan münasibətini də bütün dünya gördü. Əsas məqam ondan ibarətdir ki, biz öz vətənimizi müdafiə edən, eyni zamanda işğalçılardan, terrorçulardan təmizləyən bir əskəri görürük. Lakin onlar işğalçılıq siyasətini daim özləri üçün bir xətt seçən əskərlərdir. Onlar dağıdıcı, yandıran, məhv edən, çünki bunların bugündən sabaha inamı olmayan əskərlər idi. Həm də yerli, o hansı ki gəlib azərbaycanlıların yaşadığı əraziləri zəbt edib yaşayırlar, onlar da köçəndə gördünüz nə qədər yanğınlar törədib getdilər. Yəni, Azərbaycan əskəri bugün məlumdur ki, gələcəkdə Azərbaycan konstitusiyasına riayət edərək hər hansı bir cinayət məcəlləsində cinayət o maddə ilə hansısa problemi olmayan şəxsləri öz Azərbaycanımızın ərazisində saxlamağa da hazırıq. Onlara Azərbaycan vətəndaşı kimi digər etnik qruplara hansı münasibətdirsə o məsələni də aşılamağa hazırıq. Bunlar fərqli olaraq bir monoton bir dövlət yaranıb Ermənistanda. Ermənilər də başqa orada hər hansı bir digər millət, ikinci sort, digər millətlərdir. Bundan başqa bildiyiniz kimi, hətta Qarabağ ərazisindən Ermənistana köçmüş Qarabağlı ermənilərlə yerli ermənilər arasında da bir uçurum yaranıb. Bu da iki yerə bölmək, yəni bu proseslərdə də onlar özlərinin kim olduğunu göstərməkdədir. Cənab Prezident də mətbuat konfransında belə bir məsələni açıqladı ki, bugünkü gün bizim orada yaşayan, təbii ki, terror anklavı yaratmağa çalışmayan qüvvələrin hamısınla münasibətimiz normaldır. Hətta Ağdam rayonunun yaxınlığında mərzində yerləşən Birgə Türkiyə Rusiya Monitoring Qrupu da əgər hər hansı bir ciddi məsələ olsaydı, çoxdan bu haqda məlumatlar yayılardı və bunu bildirərdi. Çox təəssüf ki, bunun əksinə olaraq ermənilər son vaxt məhz o terror anklavını daha da gücləndirmək üçün, məhz müəyyən terror hadisələri törətmək üçün müxtəlif yollarla, qaçaq yollarla, avtomobillərin necə deyərlər bagajında gizlədib mülkü əhali adı altında ora özlərinin əskərlərini gətirməyə çalışırlar. Və bunun da sonu məlumdur, nə ilə nəticələnir, keçirilən antiterror əməliyyatları zamanı onlar ələ keçir.